Evinizdə KFC üçbucaqları yoxlamaq istəyirsinizsə, ekrana yaxın əyləşin. Deməli, nə edirik? Toyuğun sinə ətini blenderdan keçiririk, sarımsaq və soğan ilə. Daha sonra lavaşın üzərinə bu şəkildə yayırıq və üçbucaq şəklində kəsirik. Kəsdiyimiz formanı daha sonra sosa batırmalıyıq. Həmin sosu hazırlamaq üçün yumurta, un və biraz da ketçap əlavə elədim. Biraz da duru yağ və biraz su əlavə edib qarışdırdım. Daha sonra həmin hazırladığımız üçbucaqları sosa və suxariyə batırırıq. Hər iki üzünü batırdıqdan sonra isə isti yağda qızardırıq. Bu şəkildə gördüyünüz kimi hər iki üzünü yağda qızartdıqdan sonra hazırlayıb nuş eləyə bilərsiniz.